Rusiya və Türkiyə prezidentləri arasında telefon danışığı olub. Bu barədə Kremlin mətbuat xidməti məlumat yayıb. Liderlər iki ölkə arasında enerji sektorunda əməkdaşlıq, o cümlədən Rusiya mavi yanacağının tədarükü və Türkiyədə regional qaz qovşağının yaradılması məsələlərini müzakirə ediblər. Həmçinin Ukrayna ətrafında yaranan vəziyyət, ölkədəki taxılın Qara dəniz limanlarından ixracı, eləcə də Rusiyadan qida və kübrə tədarükünün bərpası ilə bağlı İstanbul sazişinin icrası nəzərdən keçirilib. Kremlin məlumatında o da qeyd olunub ki, danışıq zamanı taxıl dəhlizinin fəaliyyəti Rusiyadan Türkiyəyə gələcək məhsuldan hazırlanan unun Afrika ölkələrinə göndərilməsi müzakirə olunub.